Gürcistan'da başlayan Eternity 2024 təlimi Azərbaycan, Türkiyə və Gürcistanın hərbi strukturları arasında sıx əməkdaşlığı daha da gücləndirmək məqsədi daşıyır. Bu, yalnız hərbi təlim deyil, həm də strateji əhəmiyyətli regional iqtisadi layihələrin mühafizəsinin təşkilinə dair tapşırıqların icra olunduğu bir simulyasiya kimi çıxış edir. Təlimlərin həm nəzəri, həm də praktiki hissələrə bölünməsi, regional təhlükəsizliyin təmin edilməsində üç ölkə arasında koordinasiyanın daha effektiv şəkildə qurulmasına imkan yaradacaq. Maraqlıdır ki, bu təlimdə yalnız hərbi qulluqçular deyil, həm də müvafiq dövlət qurumlarının nümayəndələrinin iştirakı strateji layihələrin mühafizəsində çox şaxəli yanaşmanın əhəmiyyətini göstərir. Bu, regional enerji və nəqliyyat infrastrukturlarının qorunması və kiber təhlükəsizlik kimi sahələrdə dövlət və ordu arasında səmərəli əməkdaşlığı gücləndirməyə yönəlib. Üçtərəfli əməkdaşlığın bu səviyyədə davam etdirilməsi, xüsusilə bölgənin geosiyasi kontekstini nəzərə alaraq, iqtisadi layihələrin təhlükəsizliyinin təminatında böyük rol oynayır. Sentyabrın 27-sinə qədər davam edəcək bu təlimlər, həm də potensial təhdidlərə qarşı ortaq cavab qabiliyyətini inkişaf etdirmək üçün vacib platforma rolunu oynayır. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.